dostlar hər vaxtınız xeyr olsun axşamınız xeyr olsun. Dostlar deməli bir dəfəlik ödəməni almaq üçün qeydiyyatdan keçmək və onlayn qaydasında qeydiyyatdan keçmək bir çox saytlarda göstərmişdilər ki, YouTube kanallarındakı nəzər olmalıdır. Orda Azərbaycanca yazılır. Təsbir olsun ki, belə telefonlar var ki, məsəl üçün mənim öz telefonumda ingilis dilində yazılır və başı çıxmayan insanlar üçün mən başa salıram, yəni ingilis dilindən bir dəyəcə və yoxsa Hər hansı bir texnologiyalardan başa çıxmayan insanlar üçün izah edirəm və xahiş olunur ki, diqqətlə baxasınız. Deməli, biz əvvəlcə Google-ə daxil oluruq. Google-də yuxarıda göstərilən bölmə 3 nöqtəni ki, bax görürsünüz, bunu əvvəlcədən dəyişin ki, saytda sonra siz çaşmayasınız. Yəni həmən insanlara aidd ki, bunu əvvəlcə burdan dəyişsinlər. Təşəkkür edirəm. İngilisini bilməyən insanlar üçün mən bunu baş salıram. 3 nöqtəyə alvondan sonra bax belə bir pəncərə gəlir. Dostlar, bu pəncərədə desktop C te var. Buna basaraq formatı dəyişdiririk. Yəni üst paneli artıq başqa cür göstərəcək bizə. Və biz bura yazırıq E devs işarəsi və sosiyala giririk. .az Bildiyiniz kimi, e, deməli dostlar social.az-da avtomatik açılır. Əgər belə bir e, işarə sizə gələrdisə, açılmazdsa, yenidən basaraq bu səhifəni yaradacaqsınız. Dostlar, asanca olaraq baxın yaxınlaşdırırıq. Burda nə görürsüz? Onlayn müraciət. Deməli bu 3 nöqtəyə basıb aşağı çəkdikdə Desktop site basanda bunlar yoxa çıxır. Gördüyünüz kimi yoxa çıxdı və ekrandan silindi. Biz yenə də 3 nöqtəyə basaraq desktop siteni vəp ilə də artıq onlayn müraciət sözü və digər bölmələri yuxarı paneldə qeyd olunmur. Dostlar, bura qeydiyyatdan keçərkən, yəni bunu hər kəs də bilir ki, şəxsiyyət vəsiqəsinin e, deməli aşağısında olan bunu artıq hamımız bilirik ki, 7 rəqəmli yurdu söz var, məsəl üçün 56 e 0 v e j sənədin növü şəxsiyyət vəsiqəsi. Təkrarlayıram, əgərlər yeni şəxsiyyət vəsiqəsi alanlar da müraciət edənlərsə, onları da izah etmək borcundayam bu istiqamətə də ki AZ nömrəsini əlavə edirik. Və burada mən robot deyiləm. Basırıq və yoxla sözündən sonra Akşin Abdullayev özü axtarışa verməli. Bəli, bax bu cür yazmalıdır. Yəni yoxla sözündən sonra özü yazır. Heç kəs ora artıq heç nə yazmasın. Dostlar, hər kəs öz ünvanında olan <coughs> rayonlardan birini seçir bura əlavə edir. Kim harda qeydiyyatdadırsa, oranı seçir. Telefon nömrəsi elə də vacibli deyil. Şəxsən e, yəni öz adınız olmağı dəfələrlə deyiblər və mən də sizə deyirəm ki bir önəmi yoxdur. Bura öz nömrəmizi əlavə edək, amma əsas odur ki nömrə aktiv olsun ki bu nömriyə mesaj yazaqlar. Mənim nömrəmi səhf yazdım ora. Bəli, 979 5799 Yaşadığınız ünvanı dəqiq yazmalısınız. Və mən artıq yazdığıma görə küçəsinin adını acan yazmalısınız bunu. Ev nömrəsi, küçəyəcən yazmalısınız ki onun bir faydası olsun sizə göndərdiyi anda. E-mail mütləq e, indi yazmaq lazım da olmayan insanlar da yazmaya da bilərlər onu. Amma dostlar, yəni Bunun e-mail ilə göndərilirlər və yaxud da telefona göndərməyiblər mesaj. Bunun heç bir aidiyyəti yoxdur. Əgər pul versələr, düşəsi olsa sizə pul birbaşa göndərilir telefon nömrənizə. Baxın, burada hamısı avtomatik şəkildə özü qeyd edilir və heç bir narahatçılıq olmadan. Yuxarı bir daha mən robot deyiləm diqqət yetirin. Dostlar, indi mən qeydattan keçmişəm və Bəli, məndə belə bir şey yazdı ekrana ki, sizin müraciət artıq mövcuddur. <laughs> bəlkə 6-7 dəfə keçdikdən sonra yalnız bu söz yazıldı, müxtəlif müxtəlif çünki telefon nömrələrindən də keçmişdim ki, bəlkə mənə gəlmir, nömrə məlumatıma deyil və digər problemlərə görə. Çox sağ olun dostlar, təşəkkürlər.